Prezidentin köməkçisi Əli Həsənovun mülklərinin siyasi sosial şəbəkələrdə və mətbuatda geniş müzakirələrə səbəb oldu. Belə ki, Həsənovun özünün və ailəsinin adına olan xeyli biznes şəbəkəsi mövcud imiş. Mətbuatda Prezidentin köməkçisi Əli Həsənovun ailə üzvlərinin nəzarətində olan biznes qurumlarının siyahısı açıqlanıb. Onlar Araz Tel Radio MMC faktiki rəhbərliyi Şamxal Həsənli həyata keçirir. Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. 17 fevral 2011-ci ildə qeydiyyat alınıb. Hüquqi təmsilçisi Kərimov Ehtiram Kərimoğludur. Golden Prince MMC Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. 4 sentyabr 2008-ci ildə qeydiyyat alınıb. Hüquqi təmsilçisi Vəliyev Azər Kəlamov Kaspi Education MMC Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. 18 may 2012-ci ildə qeydiyyata alınıb. Hüquqi təmsilçisi Vəliyeva Sona Məhəmməd qızı. Kaspi Global MMC Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. 27 iyul 2011-ci ildə qeydiyyata alınıb. Hüquqi təmsilçisi Həsənli Şamxal Əlioğlu. Kaspi Tibb Mərkəzi Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. Qeydiyyat tarixi 28 sentyabr 2007-ci il. Qanuni təmsilçisi Kərimov Ehtiram Kərimoğlu, Mətbuat Evi MMC, Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. Qeydiyyat tarixi 1 sentyabr 2010-cu il. Qanuni təmsilçisi Həsənli Şamxal Əlioğlu, Kaspi H, Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. Qeydiyyat tarixi 12 yanvar 2009-cu il. Qanuni təmsilçisi Vəliyeva Sona Məhəmməd qızı, Kaspi Mənzil Tikinti Kooperativi, Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. Qeydiyyat tarixi 17 dekabr 2008-ci il. Qanuni təmsilçisi Vəliyev Azər Kəlamoğlu, Kaspi Az, Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. Qeydiyyat tarixi 4 dekabr 2008-ci il. Qanuni təmsilçisi Vəliyev Azər Kəlamoğlu, Beynəlxalq Mətbuat Mərkəzi 2003-2010-cu illərdə Fikrət Əmirov küçəsi 1 ünvanında fəaliyyət göstərib. Direktoru Vəliyev Azər Kəlamoğludur. Kaspi Mətbuat Yayımı MMC Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyatdadır. Qeydiyyat tarixi 1 mart 2004-cü il. Qanuni təmsilçisi Salmanov Süleyman Əlioğlu, Kaspi qəzeti, təsisçisi Sona Vəliyevadır. Xəzər televiziyası da Əli Həsənovun oğluna məxsusdur. Hal-hazırda Xəzər televiziyasının direktoru Həsənovun oğludur. Bundan əlavə Həsənovlar ailəsinin Türkiyədə də biznesi var. Əli Həsənovun oğlu Kaspi Global Turizm İnşaat Taşımacılıq İthalat İhracat Limited şirkətinin 99%-lik sahibidir. Şirkət Türkiyədə göydələnlər də daxil olmaqla yaşayış binaları tikmək üçün lisenziya sahibidir.